Ermənistan Respublikasının bəzi kütləvi informasiya vasitələrində Azərbaycan Respublikasının vətəndaşının sərhəd pozucusu qismində saxlanılması barədə məlumat yayılıb. Bu məlumatla əlaqədar Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə mart ayının 15-dən 16-sına keçən gecə Azərbaycan Respublikası ərazisindən müqabil istiqamətdə bir nəfər naməlum şəxsin dövlət sərhəddini pozması qeydə alınıb. Həmin şəxsin Qazax rayonu Yuxarı Salarlı kənd sakini 1986-cı il təvəllüdlü İbrahimov Elvin Arifoğlu olması müəyyən olunub. Araşdırma zamanı həmin şəxsin ruhi əsəb xəstəliyi ilə əlaqədar ikinci qrup əlli olması məlum olub. Hal-hazırda araşdırma işləri davam edir. Erməni saytlarının yaydığı xəbərə görə Qazax sakini 1986-cı il təvəllüdlü Elvin Arifoğlu İbrahimov Azərbaycan-Ermənistan dövlət sərhədini keçərkən erməni hərbçiləri tərəfindən girov götürülüb. Ermənistan kütləvi informasiya vasitələrində məlumat verilir ki, sözügedən şəxs xəbərdarlıqlara məhəl qoymadığına görə ona atəş açılıb. Ayağından yaralanan Elvin İbrahimov tibbi məntəqəyə yerləşdirilib. Erməni mətbuatı iddia edir ki, girovun səhhəti normaldır, həyatı üçün təhlükə yoxdur. Məsələ ilə bağlı ətraflı məlumat öyrənmək üçün Azərbaycan Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətinə müraciət etdik. Xidmətdən verilən məlumata görə məsələ ilə bağlı birazdan rəsmi açıqlama yayılacaq.